Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Emektar jurnalist Xoşqədəm Hidayət kızı övladlarına ad günü edir. O bildirir ki, paytaxtdakı restoranlarından birində baş tutan məclisdə bir çox şov nümayəndəsi qonaqdır. Xoşqədəm Hidayət kızı müğənni doğuşla evliliyindən dünyaya gələn əkizləri Arda və Arının 7 yaşını keçirir.